Niderland Krallığının paytaxtı və əhalinin ən sıx yaşadığı Amsterdam şəhəri Avropanın ən populyar turizm mərkəzlərindən biri sayılır. Əhalisinin sayı 900 min nəfərdən az olan bu şəhərə hər il dünyanın müxtəlif ölkələrindən 4 milyondan çox qonaq gəlir. Amsterdam qeyri-adi memarlığı ilə fərqlənir. Amsterdam binalarının əksəri qızıl dövrdə, yəni 17-ci əsrdə ucaldılıb. Şəhərin mərkəzi xanımlar meydanı hesab olunur və burada kral sarayı ucalır. Elə bu meydanda Madame Tussauds Müzeyi, dünya şöhrətli London Mum Figurlar Müzeyinin ilk filialı yerləşir. Amsterdam velosipedlər şəhəridir. Burada yaşından asılı olmayaraq böyüklər və kiçiklər hamı velosiped sürür. Bütün şəhər boyu onlar üçün xüsusi yollar ayrılıb. Bu yollar şəhərin görməli tarixi hissələrini aparıb çıxarır. Amsterdamda turistler üçün digər maraqlı əyləncə şəhərin su kanallarında qayıq və katerlərdə səyahətdir. Bir saatlik ekskursiya 10 avrodur və burada müxtəlif dillərdə audio gid təklif olunur. Turistlərin sevdiyi məkanlardan biri də Artist Royal Zoo heyvanxanasıdır. O 1838-ci ildə tikilib və Niderlandda ən qədim zooparkdır. Burada 700 növə aid 6000-dən çox heyvan saxlanılır. Amsterdam'a gələn hər bir insan mütləq Amsterdam installasiyasına tərəf yollanır. Bura Dövlət Muzeyi Rijksmuseum'un əsas girişi ilə üzbəüzdə yerləşir. Amsterdam çox xoş təsir bağışlayır. Maraqlı, təhlükəsiz və qonaqpərvər şəhər müxtəlif mədəniyyətlərin cəmləşdiyi məkandır. Burada 177 millətin nümayəndələri yaşayır. Şübhəsiz bütün səyahəti sevənlər mütləq buraya gəlməlidir.